Məlumata əsasən Rusiya hökuməti ilə əlaqəli kiber hücumçular 2016-cı ildə Amerikanın seçki infrastrukturuna zidd kiber kampaniya təşkil ediblər. Kiber hücumlara əsasən 18-21 əyalət məruz qalıb. Komitə iddia edir ki, Rusiya Amerikadakı seçki prosesinə yönəlmiş kəşfiyyat fəaliyyətinin geniş spektrindən istifadə edib. Bu fəaliyyət azı 2016-cı ilin əvvəlində başlayaraq seçki gününə dək davam etdirilib və informasiyaların toplanılması, ədalətli səsvermə prosesinə kölgə salmaq və nəticələrə təsir etmək cəhdləri kimi əməliyyatlar həyata keçirilib. Komitə bununla belə müdaxilənin seçkilərin nəticələrinə təsir etmədiyini qeyd edib. Bundan başqa sənəddə xarici müdaxilədən qorunmağa dair bir neçə tövsiyə yer alıb.